Binəqədi polisinin keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində müxtəlif xətt üzrə hərəkət edən sərnişin avtobuslarında sərnişinlərin cibinə girərək onların puluna qənim kəsilən şəxslər yaxalanıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə 3 dəfə məhkumluq həyatı yaşayan 34 yaşlı Ramil Kərimov və 35 yaşlı Rövşən Əliyev saxlanılaraq istintaqa cəlb edilib. 155 nömrəli avtobusa mindim, bir dənə kişi idi. 60 zad yaşı olardı. Gördüm, pulu var, götürdüm. O düşdü, getdi, mən də ondan bir az sınıfqa sonra düşdüm. Çıxdım, atdım taksiyə, getdim Sumqayıta. Cibinə götürdün? Nə qədər pul idi? 140 manat. Burada əməllərini səmimi etiraf edən şəxslər avtobuslarda sərnişinlərin cibindən pul və müxtəlif markalı mobil telefon qarət etdiklərini bildiriblər. Planlı şəkildə hərəkət edən dostlar elə cibgirlik üçün də özlərinə daha uyğun vaxt, yəni sərnişinlərin gediş-gəlişini sıx olduğu bir vaxtı seçiblər. Üstəlik araşdırma zamanı üzə çıxıb ki, cibgirlər narkotik maddə istifadəçiləri olduqlarından elə əldə etdikləri pula da narkotik maddə alıblar. Təxminən hadisa saat 5-6 olardı, mindim 179-a. Birindən 100 manat pul qaşlığın içindən çıxdı, qaşlığı tulladım, 100 manat pul var idi, vəssalam. Peşmansan? Əlbəttə, peşman. Narkotik kim, heç kim ondan xeyir görməyim narkotikdən, kim xeyir görüb ki. Faktla bağlı Binəqədi rayon polisi tərəfindən cinayət işi açılıb, araşdırmalar davam edir. Saxlanılan şəxslərin hal-hazırda rayon üzrə 8 cibgirlik törətmələri faktı sübuta yetirilmişdir. Lakin buna baxmayaraq, həmin şəxslərin digər cinayətlər də törədib törətməməsini müəyyən etmək məqsədi ilə ətraflarında istintaq əməliyyat tədbirləri davam etdirilir.